Uşaqlıqdan görür ki, çox belə cəsur oğlandı, uşaqlardan çox seçilirdi. Bu vaxt başlayanda da müharibə düşəndə hamıdan öncə yani qoşuldu, döyüşlərə gedib həmişə iştirak edirdi. Gedib döyüşürdü. Kəndimizi qoruyurdu. Sonra kəndimiz alınan sonra da yani o döyüş avqustun 1993-cü il avqustun 6-sından 7-sinə keçən gecə Füzuli ətrafında gedən döyüşlərdə gecə döyüşlərə getdi, qayıtmadı. O gündən bugünə bir xəbər tapmamışıq. Şükür Allaha bugün onun xəbəri çıxdı. Yəni bizim də hamı kimi ziyarət edəcəyimiz bir necə deyim? Ünvanı olacaq. Həmişə gedib onu ziyarət edəcək. Həmişə hara gedəcəyimizi də bilmirik. Evdə oturub onu bilmirik. Ölüsünü, dirisini mi qeyd edirik, hər gün onu qeyd edirik. Şükür Allaha. Artıq tapıldı. Tapıldı, yani nə hiss etdiyimi bilmirəm, amma sevinirəm, tapıldı. Şükür Allah. Allah rəhmət eləsin, çox sağ olun. Təşəkkür edirəm sizə.